Salamu alaykum dəyərli şagirdlər. Kimya 8-ci sinif 23-cü mövzusu, yəni valentli oksidsəmlərin mövzusundan kitabda olan tapşırıqın video həllərinə baxaq. Dəyərli şagirdlərimiz, 1-ci tapşırığımızda nə deyir? X və Y-nin sıra nömrəsini müəyyən eləyin. Bizə 2 dənə ion veribdir. İonlarımızın biri nədir? XO4, 2-mənfili. Və burada deyir ki, elektronların sayı nə qədər imiş? 50 dənə imiş. Dəyərli şagirdlər, baxın. X-ın elektron sayı bilirəmmi nə qədərdir? Xeyr, bilmirəm. Ona bir sual işarəsi yazım üstünə yarım. Oksigen elektron sayını biliram. Oksigen sıra nömrəsi 8-dir. Sıra nömrəsi onun elektron və proton sayı ilə eynidir. O izlə nə edəcəm? 8 bir dənə oksigendə 8 dənə elektron var. Amma mən görürəm ki, burada 4 dənə oksigen var. Deməli, 4 vurulsun 8 dənə oksigena görə elektron varmı imiş. Nəhayət bunun üzərinə gələcəm 2. Niyə 2 gəlirəm? Baxın, ionun yükünə baxın. Mənfi -2. Bu -2 nə deməkdir? Bu ion 2 dənədə elektron alıb. Yəni x-in elektronları, oksigenin elektronları və 2 dənədə əlavə elektron alıb və ümumiyyətlə elektron sayını çatdırıb 50-yə. O izdan burada sual işarəsi bərabər olacaq. Deməli 16-ya. Tamam, x-i tapdıq. 16 də elektron varmış. Təbrik edirik özümüzü. Gələk yO4 3-yə. Tam eyni qaydadır. Baxın y-də sual işarəsi deyirik e sorum oksigenə 4 vurulsun 8 deyirik. Sadəcə burada üstünə 3 gəlirəm. Niyə? Bu ion 3 dənə elektron alıb və elektron sayını 50-yə çatdırıb. Yenə də dediyim kimi y-nin elektronları, oksigenin elektronları və bu ionun aldığı elektronlar. Bax məsələn mənfi 3 görsəsə bu deməkdir ki, 3 dənə elektron alıb. Əgər görsəydiniz müsbət 3, bu 3 dənə elektron verib anlamına gələrdi və siz həmin elektron sayını çıxardınız, daha toplamazdınız. Gedə, indi baxın burdan da sual işarəmiz bərabər olacaq 15. Tamam? Deməli x-ımızın sıra nömrəsi oldu 16, y-nin sıra nömrəsi oldu 15. Mən elektron sayından sonra niyə elektron toplanmadan sonra daha doğrusu, niyə birbaşa elə sıra nömrəsi dedim? Digər de, şərtlər elektron sayı bərabərdir proton sayına, o da bərabərdir sıra nömrəsinə. Keçək ikinci sualımıza. Və M və m-in qiymətini müəyyən eləyin. Baxın bayaqları ionun yükünü vermişdi. Amma indi iyonun yükünü tapmaq istəyir bizdən. XO4. XO4 n-mənfi və deyək ki 50 dənə elektron var. Dərsəgərlər X-in elektron sayıni bizə veribdi. Baxın, 17. Üstünə gəlirəm. Oksigen elektron sayı da, bir oksigen də bayaqlar qeyd elədiyimiz kimi 8 dənə elektron var. Burada da 4 dənə oksigen var. 4 vurursun 8 dənə. Üstünə gəlirəm. Baxın, e n mənfi. Bu nə deməkdir? Yəni n dənə elektron alıbdı anlamına gəlir. O izlən də bonusda n-i gəlirəm, bərabər eləyici 50. n də buradan bərabər olacaq 1-ə. Yəni 50-dən 49 çıxacam, bərabər olacaq 1-ə. Yəni burada əslində -1-i imiş. Hə, şagirdlərin beynini qarışdıran nədir? Mən bir cavab aldım. Mənə soruşulan cavab yəni 1-dir soruşanda ki açarcı deyindir bu ionun yükü neçə oldu? deyir 1 oldu. Yox, ionun yükü -1 oldu. Mən e n-in yerinə 1 qoyacam. Sadəcə burada mənfi işarəsi olduğu şəkildə qalır. Onu ödə ionun yükü -1-dir, tamamdır? Amma e n-in qiymət nəymiş? 1 imiş. Məndə də eynisi soruşur. E n də bərabərdir 1 olurdu. Soruq keçək növbəti. Sualımıza YO3m- bərabərdir 32 elektron. Dəyər şarjlar. Y-də yenə də burada görsülən elektron sayını veribdi. 6 dən y-yə görə elektronum var. Üstünə gəlirəm. 3 vurulsun 8 dənə oksigena görə elektronum var. Niyə? Çünki 3 dənə oksigenim var və hər oksigendə də 8 elektron var. Üzərinə gəliram M. Niyə M gəldim üzərinə? Deyər şəxslər çünki M mənfi yazılıb burada. Yəni M dən elektron nə edibdi? Alıbdı. Bu da bərabərdir 32-yə. M də buradan bərabər olacaq 2-yə. M-in qiyməti 2-dir. Yəni ionumuzun yükü 2 mənfiymiş. Əgər yəni, M-i əpar burada yerinə qoysaq. Baxın mənfisi ordan var, deməli 2 mənfi imiş. Keçəy növbəti sualımıza, deməli X Y Z cəmini müəyyənləyin. X birinci manqan NO3-də manqan oksidsmədələdəsi X imiş. Manqan NO3 2 dəfə. Manqana deyir X. Bu tipli suallarda biz nəyə diqqət etməliyik? Burdakı NO3 qrupu ki var, bu qrup şəklində gəlib. Hardan gəlibdi? HNO3-dən. Baxın HNO3-dəki hidrogenin oksidləşmə dərəcəsi müsbət 1-dir. Yerdə qalan qalığın oksidləşmə dərəcəsi mənfi 1-ə bərabərdir. İndi biz də görürük ki, burada 2 dənə NO3 var. Yəni bu qrupun ümumilikdə mənfi oksidləşmə dərəcəsi var. Deməli, manqanın özü də müsbət 2 olmalıdır ki, NO3-lərdə -2, manqanın özdə müsbət 2 cəbricicəm 0 olsun. Ona yerə də baxın dəyəşərlər. Buna mən müsbət 2 deyəcəm. Gələrim KMnO4-ə. Yenə də ə deməli oksidləşmə dərəcələrinə diqqət eləyəcək. Kalium manqan O4. Dəyərlər şagirdlər. Kalium 1-ci qrup elementidir, ona görə də müsbət 1 oksidləşmə dərəcəsi göstərir. Oksigen mənfi oksidləşmə dərəcəsi göstərəcək. Və manqan nəçi olacaq? y olacaq, bilmirəm. Buların cəbrini zəminə sıfıra bərabərləyəcəm. Kalium müsbət 1 üstünə gəlirəm. y üstünə gəlirəm. 4 vurulsun -2 bərabər sıfır. Niye 4 - 2-ə vurdum? Oksigen sayı 4 də, oksigenin dərəcəsi də -2. Bərabər sıfır. Y də buradan bərabər olacaq müsbət 7. Tamam, y-ni də tapdım, elhamdülillah. Gəl z-də. Bizə deyir mangan O2. Baxın, bu bu mübarək maddədir. Necə tapacam oksidləşmələri? Deməli, manganı bilmirəm. Tamam, z qoyuram bura. Oksigeni bilirəm, -2-dir. Cəbrimizm 0-a bərabər olsun. Yəni manqanın ayağında 1 var, o gözü görməyən mübarək 1 bir var. 1 vururam z-ə elədi z. Üstünə gəlirəm. 2-ni vururam -2-yə. Bərabərdir 0-a. Təbii ki, buradan z bərabər olacaq müsbət 4-ə. İndi bizə cəbri cəm istəyir, o yüzdən olacaq 13. Yəni 2, 7 və 4-ü toplayacağıq, eləcəy 13 kəsə növbəti sualımızın cavabına. Uyğunluğu müəyyən eləyin. Oksişmə dərəcəsi və ionun yükü. Hər şeydə biz bayaqları da gördük məsələlərimizdə ki, hər zaman ionun yükü deyəndə öncə ədəd gələcək. Baxın, ionun yükü deyəndə ədəd sonra mişarə gələcək. Am oksişmə dərəcəsi deyəndə işarə sonra ədəd gələcək. Bu nə deməkdir bu yapon cümləsi? Baxın A variantına bir də diqqətliyik. Öncəlindən müsbətliyi və yaxud da mənfiliyi göstərib, yəni müsbətliyi göstərib. Yəni öncə işarə, sonra ədəd göstərilib. Öncə müsbət, sonra 2 göstərilibdir. Deməli, öncə işarə gəldiyin görə, bu nəymiş? Dəyər şərtlər, bu ox seçmə dərəcəsidirmiş. Aha, birə uyğun gəldi A. Sonra gəlik B-yə diqqət eləyək. B-də fikir verin, öncə ədəd gəlibdir öncə ədəd gəlibsə deməli o ionun yüküdür. Aha, 2-yə uyğundur B. Sonra 3-ə baxırıq, daha doğrusu C-yə baxırıq. C-də fikirlərin öncə işarə gəlib. Nə qeyd elədim? İşarə gəlibsə biz nə deyəcəyik? Oksidləşmə dərəcəsi deyəcəyik. Tamam, C-ni də bura aid eləyək. D-yə diqqət eləyək. D-də öncə ədəd gəlibdi. Baxın, öncə 3 gəlibdi. Öncə ədəd gələrsə ionun yükü olacaq bu da. Bunu da aid eləyəcək. Aha, bura. Sonuncuya baxın, öncə işarə, yəni müsbətli gəlibdi. Sonra ədəd, yəni 5 gəlibdi. O izdən o da aid olacaq. Deməli öncə işarə olduğu üçün oq seçmə dərəcəsinə aid olacaq. Yəni E də aid olacaq 1-ciyə. A C B D Gəl 5-ci sualımıza. X hansı maddələr ola bilər? Baxın dəyəşərlə bu tipli suallarda məni daha çox belə e, pismasın qəzəbləndirən suallardandır. Ki, şagird tamam da müasir təlim insanları, şagirdləri tədqiqatçı kimi yetişdirməyi tələb eləyir. Şagird getsin, axtarsın, tapsın. Amma bir düşünmək lazımdır ki, bəzi şəraitlərimiz var ki, onların internetə çıxışları məhduddur. Nə qədər də bu inkar olsa, bu belədir. Bəzən uclar yerlərdə olan şagirdlərimiz var, internetə çıxışları falanları məhduddur. Onların e, belə şeylər tapması doğrudan da problemdir. Tamam da internetə çıxışı olan insanlar onsuz da ya ordan tədqiqat edib axtarıb tapacaq, ya da Kürevşən müəllim kanalına gəcək, baxacaq, həllərini tapacaq. Amma bir düşünün ki, e, bu şeylərdən e, əgər məhdudsa şagird, o ocaq bu tipə suallar tapması problemdir. Çünki e, kitablarda da adətən belə şeylər bəzən verilmir. Deməli, e, dərsçilər nəyə diqqət eləyəcək? Ən öncəliklə 1-ci maddəmə baxıram. 1-ci maddəm necədir? Alüminium 4, karbon 3. Baxın burada, karbonun oksidləşmə dərəcəsi, alüminiumun deməli oksidləşmə dərəcəsi müsbət 3'dür. E, karbonun da oksidləşmə dərəcəsi -4'dür. Deməli karbonun oksidləşmə dərəcəsi oldu dərəcə, də -4, valentliyi də 4'dür. Hə, bizim parametrlərə uyur. Birincisi uyur. İkinciyə baxıram. Deyəcəydilər, ikincidə nə olacaq? Kalsium karbid. Hə, bu kalsium karbid maddəsində Deməli, kalsiumun dadosu karbonun oksidləşmə dərəcəsi olacaq -1, valentliyi olacaq 4. Aha, bu bizim parametrlərə uyğun olmadı. Karbon flor 4-də. 3-cü maddəmizdə. Karbon flor 4-də karbonun oksidləşmə dərəcəsi müsbət 4-dür. -də. Aha, bizə -4 demişdi. Deməli, bu da uyumadı parametrlərə. Sonra gəldik CH4 maddəsinə. Yəni metana. CH4. CH4 maddəsində də karbonun oksidləşmə dərəcəsi olacaq -4 və valentliyi də 4-dür. Deməli parametrlə uyğundur. Qısaca bizim doğru cavabımız 1 və 4 oldu. Keçirik 6-cı sualımıza. Sabit valentli elementlər və dəyişən valentli elementləri bizdən soruşur. Dəyişənlər sabit valentli elementlər 1A qrupunun elementlərinin hamısı, yəni hidrogen, litium, natrium, kalium, rubidium, sezyum, fransium fransiumu da çox görməyəcəksiniz. Ə, sonra bir də bu bu hissəyə əlavə eləyə bilərsiz floru. Bular sabit bir valentli elementlərdir. Bax məsələn biz burada floru gördük. Sabit valentli elementlərin içərisinə ataq bura 1. Bu flor qoysunim buradan çaşdırmasın bizi. Sonra sabit 2 valentli elementlər hansılardı? Berilium, maqnezium, kalsium, stronsium, baryum və bura əlavə eləyə bilərsiniz sink və oksigeni. Deməli kalsiyuma baxın bura əlavə eləyək 3. Kalsiumda sildi buradan. Sonra e, sabit 3 valentli elementlər bor və alüminium ola bilər. Yəni ikinci də bura aid eləməyə onlar. Hə, yerdə qalanlar. Mangan dəyişən valentli elementdir. Valentli də 2, 3, 4, 6, 7-dir. Yəni qısası bayaq bir valentliyi var. Sonra kuprum valentli 1 və 2-dir. Yəni dəyişən valentli element. Daha bundan burada qeyd eləməyə onlar. Baxın, alüminiumu 2 dəfə veriblər bizə. Mən onu 2-ni və 6-nı hər kəs Erçin seçilen burada. Sonra bir de küşürt de valinti 2, 4, 6'dı. Bunu da demeli değişken valintilerin içerisinde giydirilmeyi Olar değerli şahidler. Geçelim 7. sualımıza. 7. sualda bize ne diyor? Kristal kafesinin tipleri ve maddeler verildi. İon, moleküler, atom ve metal kristal kafesi. Değerli şahidler. Birinci verilmiş madde moleküler kristal kafese malik olan maddedir. Yəni 2-yə uyğun gəlir. Bax bu gördüyünüz H3PO4-dür, P4-dür, H3PO4 olan hamsı. 2-ci verilmiş maddə: karbon, silisium karbid və silisium O2. Bu maddələr atom kristal qəvəsəmədir. Aha, bunu burada qeyd eləyək. A-nı B-nə çıxaq qoy. Kalium yod, natrium sulfat və kalium xlorid. Bunlarda ion rabitəsi var və beləliklə ion kristal qəvəsəmə gətirirlər. Yəni C 1-ciyə uyğun gəlir. Bunu da çıxaq. Natrium, kalium, alüminium, ferum. Bunlar bəsdit metalları və bəsdit metallardan metal kristal qəfəs əmələ gətirirlər. Aha, D-də bura qeyd eləyək. Sonra barium(NO3)2O və natrium xlor. Bunlar ion rabitəli maddələrdir, deməli ion kristal qəfəs əmələ gətirirlər. Bunu da C-nin qonşuluğunda məskunlaşdıraq. Sonra P2O5 və S8. Bunlar molekulyar kristal qəfəs əmələ gətirirlər. Aha, bunu da A-nın yanında qonşuluğunda yerləşdiririk. Keçək 8-ci sualımıza. Dəyər şərtlər bizə deməli maddə verilibdi, X maddəsi. Molekula kimyəvi rabitənin tipi polar kovalent rabitədir və kristal qəbəsən tipi atom kristal qəbəsidir. Digər şərtlər polar kovalent rabitə dediyi üçün B-ni çıxıram, D-ni çıxıram, çünki onlar ion rabitəli maddələrdir. Və e, E-ni çıxıram. Niyə? Çünki o da e, deməli qeyri-polar kovalent rabitəli maddədir. Yerdə qalacaq bizdə A və C. Buların hər ikisi də doğrudan da atom kristal qəbəsəmlə gətirir. 9-cu suala baxıram. A adi şəraitdə qazdır və molekulyar kristal qəfəsəmələ gətirir. Deməli, adi şəraitdə qaz olan maddələrimiz hansılar oldu? Olacaq oksigen və ondan başqa da yoxdur. Aha. C-ni yaza bilərik burda. Adi şəraitdə bərkdir, atom kristal qəfəsəmələ gətirir. Adi şəraitdə bərk olan madde, qovun çıxaq. Atom kristal qəfəsəmələ yətsin və bərk oldu olsun. Bu da silisium O2-ə aiddir. D-ni aid edirəm 2-yə. Bunda çıxaq. Adıca etmə mayedir, metal kristal qəfəsə miyetrir. Deməli götürəcəm B-ni. Fikir verdinizsə, deməli mən e bromu götürmədim, çünki brom adi şəraitdə mayedir. Onu yə götürmədim. Sonra və suyu götürmədim heç bir şeydə. Niyə? Çünki su da adi şəraitdə mayedir. Və adi şəraitdə maye olub da, deməli nə əməliyyat edirən bizə fikir verisə, və molekulyar kristal qəbəsəmə edir, amma maye daha dəqiqdir. Onları birə uyğun gəlmədi, heç birinə uyğun gəlmədi, götürmədik. Dəyərlər, diqqətinizə görə təşəkkürlər. İnandığım ki, nəsib bir faydalı video oldu. İnşallah, növbəti videolarda görüşənə qədər, Allah amanında.